Salam dostlar. Ağdamlı YouTuber adlı kanalıma xoş gəldiniz. Bu gün sizlərə bu videomla yeni kanal açan dostlarımıza necə 1000 abone və 4000 saatı tamamlamaq lazımdır, onu göstərəcəm. Deməli dostlar, bunun üçün bizə ilk öncə Google Chrome lazımdır. Giririk Google Chrome-a. Sonra youtubeabone.com deyilən bir sayt var, onu yazırıq. Və gördüyünüz kimi həmin bu saytın səhifəsi açılır. Hesabı olanlar onsuz ə, bilirlər necə işlətmək lazımdır. Mən ə, yəni bu saytı bilməyənlər üçün çəkirəm bu videonu. Onun üçün hesabıma çıxış vermişəm. Deməli burada kayıt ol yazılıb. Bu kayıt ol-a basırıq. Belə bir səhifə açılır. Burada deyir ki, e-posta adresinizə etkinləşdirmə bağlantısı göndərilir. Etkinleşmeyen hesaplar kullanılamaz. E-posta için gelen kutunuzu ya da spam gereksiz kutunuzu kontrol ediniz. Eğer ulaşmadıysa kayıt olduğunuz e-posta adresinden bize mesaj iletişim. Yani diğer bize mesaj atın. Eğer e, kayıt olmağı bacarmasanız. Yoklayak. E, kullanıcı adı. Nikneyim takma ad. Bura bir e, ad yazırsınız. E, hər nə istəsəniz də, yəni bir ləqəb, yəni sayta giriş adı belə deyək. Sonra burada yazıb Gmail e, e-posta adresiniz. Onay məili gələcəkdir. Sonra e, təkrar e-posta, sonra şifrə, sonra təkrar bir də şifrə. Cinsiyyət və ölkə bilgisi statistik məqsədlidir. Lütfən doğru bir biçimdə seçiminizi yapın. Buradan cinsiyyət, burdan da ölkənizi seçirsiniz. Ölkəni tərpətməsiz yaxşıdır. Belə Azərbaycan olsu olaraq qalsın. Sonra mən robot deyiləm var burada, ona basırıq. Ə, və sonra burada göndər var, ona basırıq. Qeydiyyatdan keçəndən sonra belə bir səhifə yenidən açılacaq. Gördüyünüz kimi burada yazılıb ki, "İstifadəçi e-posta" Yəni bayaq nə ad qoymuşdunuzsa, ya o adı yazın, ya da hansı ə, hesabla, yəni e-mail, gmail hesabı ilə keçmişdizsə, onu burada qeyd edirsiniz. Altına şifrənizi yazırsınız. Hesabımı yazdım. Deməli, Taciddin02, parolum da belə hazır gəldi onsuz da. Sizdə də belə olacaq. Çünki qeydiyyatdan keçən zaman yazılır ki, ə, yadda saxla. Parolu yadda saxla vurursunuz ki, hər dəfə burada yenidən parol yazmayasınız. Sonra mən robot deyiləmə basırıq. Burda bu ə, bir qısa bir test verir bizə. Yazıb ki: "Yaya keçidi. İçerən tüm resimləri seçin." Yəni bu ə, yaya keçidləri bu 1, 2, 3, yəni peşəxodlar də seçdik, yəni biri yenidən açıldı. Onu da seçirik, yenə açıldı. Onu da seçirik. Yəni bu hər zaman belə olmur. Çox vaxtlar 3-dən 4 dənə hazır verir, belə dalbadalı olmur. Sonra doğrula verlik. Yəni bu sayt yoxlayır görə biz botuq, yəni robotdu bunu ediyən yoxsa real insandır. Onu yoxlayır. Sonra giriş yap. Gördüyünüz kimi mənim səhifəm açıldı. Baxın dostlar, Taciddin 02. Görürsüz burada nə yazılıb? Günlük etkinlik limiti 500. Mən onun 2%-nı tamamlamışam. Kreditimə -568 yazılıb. Deyə bilərsiniz ki, bu mənfi nə idi burada yazılıb? Yəni belə bir qaydalardan danışım sizə əvvəlcə. Deməli saytın burada məqsədi nədir? kiməsə elə bil ağız açıb yalvarmırsınız ki, ay dost, ay qardaş, ay tanış, ay falan kəs, mənim kanalıma dəstəy ver, kanalım yenidir, izləməyə ehtiyacım var. Mən videom zəhmət olmasa izlə, falan filan. Onsuz hədiyyə deyib izləyən də olur, hədiyyə deyib izləməyən də olur. Yəni bir sözlə kiməsə yalvarırsınız. Saytin məqsədi odur ki, qeydiyyatdan keçəndən sonra videonuzu qoyursuz bura, siz necəki başqalarının videosunu izləyirsiniz, başqaları da sizin videonuzu izləyir. Yəni məcburiyyətdən izləyir. Çünki siz onların videosunu məcburiyyətdən izləyirsiniz, yəni xoşunuza gəlməsə belə izləyirsiniz. Bəzən hətta videonu açıb səssizə atırsınız. Videonu açıb gedib hər hansı bir işiniz varsa onu görürsüz. Yəni fərq eləmirsiniz ona baxdınız, baxmadınız. Əsas odur ki, o video işləsin. Onlar da sizin videonuzu həmçinin, yəni açıq qoyub yedib işlərini görürlər. Videonuz işləyir bu sayədə. Yəni bunun da nəticəsində 4000 saati tamamlamaq çox asandır, yəni İndi bəziləriniz deyəcəksiniz ki, sən hələ özün heç 4000 saatı tamamlamamısan, 1000 aboneyi tamamlamamısan. Düzdür, heç bir tamam deyil məndə. Çünki mənim kanalım heç 1 ay deyil açıldığı. Yenidir və bu saytı da çoxdandır mən işlədirəm. Sadəcə olaraq başqa bir kanalımda yoxlamışdım ki, görüm əgər bu, yəni alınacaqsa belə bir videonu çəkib yeni bir kanal açıb orada sizlerle paylaşım və işlətdim gördüm ki həqiqətən də olurmuş. Burda e, gələn izlənmələrdə e, silinmir, yəni qalır. Həqiqətən də saatlar, görüntülenme sayıları, atılan e, bəyənmələr hamısı qalır, e, düşmür yəni. Amma o bəzi dostlar gedir e, proqramlar axtarır. Nə bilim başı çıxsa da, çıxmasa da elə ondan-bundan eşidir, girir yükləyir, onlayır, bunu eləyir, amma ə, sonda nə olur? 3 gün, patlaku 1 həftə keçəndən sonra həmen o izlənmələr itir də, yəni yoxa çıxır. Sonra da gəlib videonun altından yazır ki, ə, ay qardaş, ə, sən bu videonu çəkdin, paylaşdın. Mən bunu səndə gördüm, getdim, elədim, amma 1 həftədən sonra bu, yəni bu görüntülənmə de, like də, bu saatlar da hamısı yəni sıfırlandı da getdi. Bəli, elə olur, onu YouTube eləyir. Ona görə ki, botlar işləyir. Yəni bot deyəndə e, bəziləriniz PUBG oynayırsınız, Free Fire oynayırsınız. Ordan yani bilirsiz bot nədir. Yəni e, saxta hesablar, hiyləli hesablar e, açılır e, coin yığmaq məqsədi ilə, point yığmaq məqsədi ilə. Bunları da YouTube alqılamır. Müəyyən bir zaman keçdikdən sonra hamısı silinir. Amma burada e, fikir verdinizsə, əgər e, girişi edəndə belə bizdən soruşdu ki, e, robot e, sansa robot, robot sansa robota bas, deyəsənsə robot deyəlimə bas. E, hətta gördünüzmü ki, ilk mərhələsində belə onu bizdən soruşdu. Hə, gör, yəni sayt nə qədər e, dəqiq işləyir. Yəni burda gördüyünüz kimi sağ tərəfdə baxırsınız, yazılıb e, YouTube Vision ə YouTube Vision nədir? Yəni YouTube Vision hər hansısa bir YouTube kanalı quraqoyur linkini. Yəni bu video izləmək deyil. Video izləmək yəni videonun hansı hissəsidir, orasını başa salım sizə bəzi kanallarda e, görürsüz kanala girən kimi e, bir dənə video çıxır qarşınıza ana səhifəsində çıxır bax vizyon odur e, çox kanallarda bu yoxdur yəni o başa çıxan insanlar onu qoyurlar o nə deməkdir yəni sən kanala girəndə belə istərsən də məhz o videoya girmiş olursan vizyon budur istəsəniz burada vizyonlara tıklaya bilərsiniz coin qazmaq üçün e, istəsəniz də ki altdə yazılıb youtube video izlə burada e, youtube videoya izlə bölməsinə məsəl üçün giriş verdik ə görün nə açılır burada dostlar. İstənilən bir saniyəni qoyurlar, hərəsində də fərqli-fərqli kreditlər olur. Məsələn, görürsüz burada nə yazılıb? Kredit 22. Yazılıb ki, izlə butonuna tıklayın və açılan pəncərədə geri sayımın bitməsini bəkləyin. Tək bir video izləmə pəncerasına izin verilməkdədir ayrı pəncərələrdə ya da tarayıcılarda video izlənməməlidir. Yəni onu bizə başa salır ki, əgər bir dənə telefonla, yəni bir IP ilə giriş vermisənsə bu hesaba, yəni təzədən gedib kompüterdə açıb və yaxud evdəki başqa bir telefonu açıb onunla etməyən, onda spamlanır, blok olur hesabınız. İndi biz izləyə basırıq. Hey. 34 saniyə hal-hazırda izlənsin. Ee, yani altta görün nə deyir? Değil ki video sorunlu mu? Rapor et. Eğer video burada e, indi gördünüz də video hal-hazırda. Video gelmeseydi, e, yazılar yazılsaydı və ya link göstərilsaydı, onda onu rapor edip coininizi coininizi yəni o saytdan adminindən istəyə bilərdiniz. İndi videonu açırıq. Merhaba arkadaşlar. Bu videoda Golf'ün 8. neslini inceleyeceğiz. <laughs> Aslında tam anlamıyla inceleme videosu değil Bakın görün ne yazılıb. İzlenen saniye 10, 11, video 12 belə davam edir. 34 12. saniye izleyeceğiz. 34 saniyeden sonra 22 kredi, kredi, kredi ve 10 kasa, e, prestij ödül kazanacaksınız yazılıp. Yani e, bazılarını soruşabilirsiniz e, e, ki e, kredini bildik. Bəs bu prestij nədir? O de burada göstereceğim size. Gözlüyün video bitsin. Bizə dolu dolu göstərilən araşlara baxmayaraq GTI versiyalarında aha gördünüz itdi. Başqa bir videoya izləmək evet, üçün tıklayınız. Əgər gəldik, tıklamasanız bu video yəni axıra kimi gedəcək. Bunun da sizə bir ə, xeyri yoxdur. Başqa bir video gəlsin deyə tıklayırsınız, yeni bir video açılır. Baxın, kredit bayaq başqa idi. İndi mən mənfi 546 oldu. İndi ə, 87 deyir kredit veriləcək. Bunu izləsəniz, yəni 34 saniyə izləyirsiniz, bu kredini verir. Ə bir də prestiji göstərim. Burada 117391 prestijim var, mənim. Baxın bura. Baxın. Yəni e Bu prestijləri çox aldıb, e, burada yazılan bakiyə var, kredit var. Onlarla əvəzləşdirə bilirsiz, dəyişə bilirsiz. Bakiyə nədir? Bakiyə də e, puldur. Əgər e, video izlətdirmək istəmirsinizsə, o bakiyə çevirib, yəni o nakit onarək desək Türklərin dili ilə, yəni puldur, nağd puldur. Onu çıxarda bilərsiniz. Yox, əgər pul istəmirsinizsə, yəni sırf kanalınızı böyütmək, inkişaf elətdirmək istəyirsinizsə, onu kreditlərə çevirərsiz. E, burada e, Bu gün qazandığınız 5700 kredidir. Bax mənim bu gün istifadə etdiyim kredidir. Baxın bugünkü saniyə 4590 saniyə, e, yəni burada mən videonu izləmişəm. Hər ölkədən də video var. E, Günlük bugünkü etkinlik 9, yəni 9 dəfə bu e, qısa videolara tıklamışam, 17 də dənə abunə olub kredit qazanmışam. Ə e, indi də bilərsiz ki, əgər bu qədər kredit qazanmışsınızsa, niyə -546-ya düşüb? Çünki mən bura 50 dənə video qoymuşam. Ona görə bir video qoymamışam. Yəni e, çoxdandır bu saytı işlədirəm mən. Ora videoları qoymuşam, e, belədir də başlanğıc. Yəni Swift-də vaxtlar bucür olmur. E, yəni mən e, bu saytı çoxdandır işlədirəm də, artıq bu sayt məni tanıyır. Bu saytın yəni admini görür ki, mən e, belə desə aktiv istifadəçiyəm. Ona görə də, yəni mənim kreditim olmasa belə, mənim videolarımı ana səhifədə göstərir, yəni izlətdirir. Bura da baxın dostlar, levelim 10-dur. Yəni burada müxtəlif levellər də var. İlk öncə zəif olduğunuz üçün, yəni burada zəyif videoda, yəni saytda zəyif olduğunuz üçün level 1-dən başlayırsınız. Etkinliklər də yazılıb. 1 level 0 aktivlik, 5 kredit, 10 prestij, 25 kredit, 50 prestij. Baxın, bunlar nə deməkdir? Yəni fəaliyyətlərin sayı artdısa, yəni gün ərzində 25 video izləsəniz və ya 25 kanala abunə olsanız, burdan sizə hədiyyələr gəlir. <coughs> 25 kredit, 250 prestij, 125 kredit, 250 prestij. Levellərə baxın, mən hazırda gördüyünüz kimi level 10-dayam. Yəni az qalıb level 11-ə. Bu da nə deməkdir? Yəni burada levellər çoxdur. Levelin nə qədər yüksək olursa olsun, sənin üçün bir o qədər xeyirdir. Level 23-də üçə e, VIP-dir, Level 24-də də VIP-dir, 25-də də VIP-dir. 25 VIP yəni bunlar nə deməkdir? Bunlar o deməkdir ki, videonu atırsan, yəni atdığın saniyə videonu izlənir. Yəni maksimum 3 saniyə gözləyə bilər videonu. Yəni 3 saniyə ərzində izlənilir. Deyə bilərsiniz ki, e, nə tər olur 3 saniyə izlənir? Yəni orada nə qədər adam var ki, atan kimi izlənli. Mən adamın sayını da sizə göstərəcəm indi burada. Hələ ki bəzi şeylər var, onları göstərdim, sonra adam sayını göstərəcəm sizə. Siz sadəcə səbrli olun, videonu sonuna qədər izləyin. Burada göstərirəm indi nəyi? Baxın dostlar, sağ tərəfdə ekrana baxın, ekranı böyüdürəm hal-hazırdakı, yaxşı görə biləsiz. YouTube kredit qazan. Deməli YouTube vizyonu dedik, YouTube video izləni dedik, YouTube izlədiyin qədər kredit qazan bölümü var burada. Bu nə deməkdir? Bu telefonla olmur bu kompüterlə olur. Yəni kompüteri açıq qoyursunuz, e, yəni özü izleyir. Özü izleyir. E, yəni e, dəqiqədə bir siz e, kompüterin qarşısında oturub gözlərinizi xarab etmirsiz. Yəni e, basmırsınız da ki, hər hansı bir düyməli. Burda basırsınız, e, yəni izlədiyin qədər e, kredit bölmə. Bu ancaq e, Google-larda olur ə yar telefonunuzda Google işləyirsə, yəni Google Chrome işləyirsə, telefonla da edə bilərsiz. Bir də bunu qeyd etdim ki, bu saytın ə, APK versiyası yoxdur. Baxın burada yazılıb ki, ən fazla 648 saniyə. Yəni ə, Bura e, yəni bu izləyə basanda e, bunu 648 saniyə izləyirsiniz, amma 648 coin vermir sizə. Çünki bu hissədə baxın dəyişdi. Mən gecikdirdim, basmadım də dəyişdi. Ən azı 370 saniyə yazdı. Mən burada e, elə bil ki 370-i izləsəm bunun mənə elə bil ki e, yarı faizini vermiş olur. E, yarı faizindən bir azca yüksək. E, i̇zləyə basdım, görün nə yazılıb. Hər 30 saniyədə 18 kredi Yəni 30-un yarısı 15dir. 15-dən bir azca yuxarı verir. 18 kredit verir, 10 prestij verir. Yəni özünüz hesablayın də. Görün 370 saniyəni hesablayın. Görün 30-a 18 versə sizə nə qədər kredit verir. Bunu da yəni faizli desək, yəni budur də. Yəni sizdən faiz alır. Çünki siz yorulmursunuz, vaziyyət çəkmirsiniz, kompüter özü izleyir. Ona görə sizdən yəni biraz rüsum alır. Yəni izləmirəm. Mən göstərmək üçün bura girmişdim sadəcə. Sonra burada var avtomatik e, tıklayıcı ilə izlə beta sürümü. E, bu da yəni kompüterlə olan bir şeydir. Hətta kompüter olsa belə kompüterdə müəyyən bir e, əlavə proqramlar lazım olur e, ki, bunu izləyə biləsən. E, sonra YouTube yorum yap, e, yorum yazırsan, e, yenə kredit qazanırsan. Var burada YouTube abunə ol izləməli, YouTube abunə ol izləməsiniz. Yəni bunlar nə deməkdir? Biri var, e, kimisə videosunu izləyib müəyyən bir saniyə, müəyyən bir dəqiqə izləyib, abunə olub qoyun qazanasan. Biri də var, e, izləməmiş. E, yəni məsəl üçün qoy belə başa salım, göstərə-göstərə. E, yazılıb YouTube abunə ol, izləməyili. Buna giririk, görünənə gələcək. İlk öncə kanal gəlmir. Yəni kanalın videosu gəlir. Sənə deyir ki, burada deyir ki, e, abunə olaraq 172 kredit kazanmaq üçün Ə önce videoyu 67 saniyə izleməlisin. Yəni 67 saniyə izləsək e, o dəqiqə bizə krediti verməyəcək. E, i̇zləyəndən sonra ikinci pəncərə açılır, bizə göndərir ki, get həmin kanala abunə ol. Yəni sayt dediyim kimi onu dəqiqləşdirib yoxlayır. Abunə oluruqsa, yəni orada sayt özü görür ki, abunə olduq. Ondan sonra bizə 172 krediti verir. Ən sürətli, yəni ilk başlayanlar üçün, yəni level 1, 2, 3, 4, 5 ə, olan dostlar üçün ə, bunlar məsləhətdir ki, bunları tez-tez işləyə. Yəni bunların da limiti var. Bunlar gündə 25 dəfə eləyə bilərsiz. E, yəni 67 saniyə 172 kredit çox gözəl nəticədir. İstifta başladığınız üçün bunlardan istifadə eləyə bilərsiniz sonra keçə bilərsiz o bir silsilələrə. Bir də bunun da aşağısında YouTube abunə ol izləməsiz var. Yəni e, izləmirsən, o bəzi Play Marketdəki proqramlardakı kimidir. E, abunə olursan, e, krediti verirsənə. Belə, sonra Instagram takip et, yəni takip eləyirsən, e, bir dənə fake hesab açın, saхта bir Instagram hesabı açın, takipdən atın keçsin, kreditlərinizi belə yığın. Instagram bəyəni də onun kimi. Sonra e, Twitch var, onlar hələ işləmir. TikTok var, gördünüz kimi işləmir. E, Hamsin qarşısında yanında yazılıb. Sonra sol tərəfə baxın, yazılıb təxmin et qazan. Yəni bu oyun kimidir, yarışmadır da, elə bil ki, deyirsiniz ki, bu bu qazanacaq. Məsəl üçün, hə bu maşın, bu at qazanacaq və yaxud nə bilim, bu nəsə belə bir şeydə yarışlar olur. Hə, yəni qumar kimidir deyim də belə. ESO, yəni məsləhət deyil, ona girməyin. Sonra e, qısa link reklam keç. E, bu da var, bu da yaxşıdır. Balaca-balaca reklamlar olur, link reklamlarıdır. Basırsınız, klikləyirsiz, verir, az coin verir, amma yəni verir. Sonra avtomatik vebsayt e, ziyarəti var. Bu nə deməkdir? Bunu da yəni siz elə etmirsiniz. Amma e, 30 saniyəyə, 45 saniyəyə, 72 saniyəyə gəlir. Burası yaxşıdır. E, sonra get-gedə elə bil e, 3 dəqiqəyə qədər vebsitə e, ziyarəti gəlir. Yəni sizə e, məsəl üçün 45 coin verir, amma 3 dəqiqə görə o səhifədə qalasınız. Yəni verir, düzdür, siz əlinizi basmırsınız da. Yəni qoyub ora hər hansı bir işinizin danınca gedirsiniz. 3 saat, 4 saatdan sonra gəlirsiniz. O orada özü işləyir, amma yəni az verir. Sonra rəsm yüklə qazan var. Burada şəkil yüklüyüb qazanırsan, sonra burada ən böyük kredit budur, tanıt qazan. E, yəni həmin bu saytın reklamını eləyirsiz, çəkib elə bu video, e, məsəl üçün indi mən bu videonu bura qoyacağam. E, yəqin ki, burada mənə e, bu 25000 koinni verəcəklər, yəni kreditini. Hə, bu sayt deyir ki, elə bir mənim double Bu videomu mənim saytımın videomu çək, ə, qoy bura, mən sənə hədiyyə olaraq 25000 krediti verib. Təbii ki, mən indi bunu həmin bu sayta yerləşdirəcəm, izlənməni artırmaq üçün. İndi əgər versə, gələn dəfəki videolarımda sizə deyəcəm onu verib-vermədiyini. Sonra burada nə var? kredi-dən bakiyəyə dönüştür. Bunu bayaq izah elədim. Premium üyəlik var, bunlar pullandı, lazım deyil. Prestij market, bu da bayaq dedim. E, dəyişirsən elə bir prestijlərini dəyişsən. Sonra burada gündəlik bonus və ödüllər var. Bunu da başa saldım, izah verdim. E, yəni e, bayaq dedim də e, limit var, gündəlik limiti ödəyəndə elə bil orada sizə prestijlə e, kredit verir. Yəni hədiyyə olaraq. Ortaqlıq proqramı bu o, adminlə əlaqə saxlamaqdır ə yardım ə, yəni hər hansı bir raportunuz olarsa bunlara yardım ə, yardım istəyirsiniz bunlardan. Yəni videonu izləmisiniz, kredit sizə gəlməyibsə o yardım bölməsinə girib orada deyirsiniz ki, yəni mən bu videonu izlədim. Hə, mənə kredit gəlmədi. İletişim deyə istəyirəm. Hamısı bunlar üçündür. Yəni bunların sizə aidiyyəti yoxdur da. Yəni videonu yəni izləsəniz verməsə girə bilərsiz. Ondan ötrürüdür. Hə, bildirim ondan ötrürüdür ki, bilirsiniz, yəni bunu izah ehtiyacı yoxdur. Xəbərdarlıq üçündür. Ödəmə al, nağd pulda ayaq dedimmi? Bakiyə əklə. Bunu da bayaq dedim. Yəni bu nağd pul, bu, siz burdakı kreditlərinizi pula çevirib almaqdır. Bakiyə əklə. Sizin bura pul yükləməyinizdir. Yəni pul yüklüyürsüz ki, sizə kredit versin ki, videonu izlətdirəsiniz. Sonra kredit əklə. Bunlar hamısı pulla olan şeydir. Kuponu kull kullan nədir? Kupon kullandakı sayt özü, yəni aktivliyinə görə aktiv istifadəçilərə aktiv, ə, yəni Burda olanlara da, yəni hər gün yana ən az bir dəfə də olsun bu sayta girənlərə e, hədiyyə olaraq kupon verir. Həmen kuponu da yəni müddətlə verir. E, i̇lk vaxtlar elə bil ki, verir yarım saat, 1 saat. İndi hal-hazırda yəni mənə 1 dəqiqəyə verir. Çünki mənim levelim yüksək də 10-dur deyə 1 dəqiqə. Bilir ki, mən axı aktivəm, ona görə mənə 1 dəqiqə verir. 1 dəqiqə kuponu istifadə etdim, etədim, eləmədim, ya batıb gedir. Amma sizə yəni 1 saatda, yarım saatda, 3 saatda bax belə gözləmə verir ə e, siftə girənlərə də, yəni ilk o, ilk dəfə girənlərə e, bu həmin bu e, kuponlardan çox verir özləri. Və e, sonra e, videoları haradan qoyursuz? İçərik əklə yazılıb, içərik əkləyə girirsiniz. E, məsələn e, belə də həqiqət <coughs> video koymak siz. Görsünüz burada yazılıb ki içerik ekle tür seçiminizi yapın. E, ne tür bir içerik eklemek istediğinizi seçin. Bura basırıq bu yazının üstüne. Görsünüz ne yazılıb? Instagram organik beğeni artırma. Instagramda beğeni like artırma. Instagram organik takipçi artırma. Organik kısa link tıklama. Web site organik hit artırma. Bayağı hamısını izah verdim size. YouTube organik dislike bəyənməmə artırma, YouTube organik like bəyənə artırma. Bu bəyənməmə artırma nə deməkdir? Yəni bəzən siz fikirləşirsiniz ki, bunlar yəni niyə dəli olublar, nədir? Niyə belə bəyənməyə biz öz videomuza yəni dislike qoyaq? Ya yəni, bu ondan ötürü deyil. Hər hansısa birindən elə ki, belə deyim də, Əlora dildə desək, xoşunuz gəlmirsə, yəni e, sizə qarşı nəsə bir pislik keçibsə, onun videosunu spamlamaq üçün burdakı yığdığınız coin vasitəsilə həmen insanlara dislike göndərə bilərsiniz. Bu ondan ötrüdü, yəni. Sonra var burada YouTube organik like. Organik nə deməkdir? Çoxunuz bilirsiniz, çoxunuz bilmirsiz. Organik yəni bot olmayan, gerçək, canlı, real deməkdir. E, Bəyəni də ki, bilirsiniz nədir? ha artırmaq göndəririsiz. Sonra yazıb ki, YouTube organik izlənmə, yenə canlı izlənmə artırma, izlənmə və avtomatik izlənmə. Bayaq dediyim kimi, qoşduq bunlarda. Hə, YouTube organik izləndiyi qədər kredit. Bayaq bunu da əlavə etdim. Yəni bu 4000 saat üçün e, mütləq lazımdır. YouTube organik aboneyi artdırma, izləməli və izləməsiz YouTube organik yorum yazdırma. Yəni yorum da yazdıra bilirsiz. Xarici insanlar sizə yorum yazır. Onu da deyim ki, yəni e, burada e, belə desək, 70% insan türkdür. Yəni narahat olmayın. Deməyin ki, xaricilərdir, yəni gələr pis yorum yazar, nə ara nə niyə. Yəni mən özüm istifadə etmişəm. Türklər gəlir, e, çox gözəl də, yəni layiqli şəkildə yorumlar yazırlar. Yəni bir sözlə bu saytı işlətməyinə dəyər. Məsələn, e, biz burada e, işimiz məsəl üçün nədir? E, Məsələn, girdik videomuzu izlətdirməyə də e, belə E, Nəzə diyəm, məsəl üçün videomuz qısadır. Qısadırsa bu bölməyə giririk. Görürsüz burada nə yazır? Genəl uyarı. Video ayarlarınızda yerləşdirməyə izin ver. Yəni videonun e, izlənməsi, yəni başqa yerlərə də, o, məsəl üçün videoyu yükləyəndə yazır, o 18+ falan filanda, yəni bu tip şeylər. Orda izin ver e, düyməsini e, sıxsanız, əgər onda bu videonu bura yerləşdirə bilərsiniz. Hə. Yazıb ki, izin ver seçənəyini, işarəsiz seçənəyi işarəsiz olduğunda və yaş qısıtlaması aktiv olduğunda videonuz izlənməz. İzah e, verdim. Başqa saytlərdən etdiyiniz spam izlənmələr, sistemizdən aldığınız organik izlənmə verimini etkilər. Qısa süreli videoları əkləməyənizi öyrədiriz. Ən az 40 saniyə olması öyrənilir. Burada videonuzu görürsüz, e, URL yazıb e, linkini bura e, yapışdırırsınız. Sonra burada yazıb ki, YouTube video izlə bölümündə yer alsınmı? Ortalamma 35 saniyə görüntülənir. Avtomatik video izlə bölümündə yer alsınmı? Ortalamma 90 saniyə görüntülənir. Yəni burdan krediti dəyişib o 35 saniyəni yuxarı da qaldıra bilərsiz. Məsələn, kredini 50 qoydum, 40 saniyə oldu. Opsiyada 90 saniyə olaraq qalır. Burada yəni limitli, limitsiz nə deməkdir? Günlük ala biləcəyin ən fazla tıklama Limitsiz qoyanda, yəni e, sənin coin-in çoxdursa, coin-inin e, dəyəri də, məsəl üçün, milyon belə izlənmə gələ bilər. Əgər coin-in azdırsa, sən burada limitli qoyursan, məsəl üçün 3000 üç tıklama gəlir, gündə 3000-dən artıq gəlməyəcək. Hə, bu bisti də onun kimidir, limitli qoyuruq, e, videoda dediyim kimi. E, Yo e, linkini bura yapışdırıb, içərik əkləyə basırıq, sıx qtarı da getdi. Sonra giririk e, o birsi bölməyə. Iı, bu 4000 saat olan bölməyə. Burada görün nə deyir? Genəl uyarı. Video ayarlarınızda yerləşdirməyə izin ver seçeneyi işarəsiz olduğunda və yaş qısıtlaması aktiv olduğunda videonuz izlənmaz. Yenə eyni şey deyildi, amma burada bir şey qeyd elədi ki, videonuzun yayınlanması üçün hesabınızda ən az 525 kredit bulunmalıdır. Videolarınız uzunluğu qədər və kreditiniz olduğu sürəcə izlənilir. Hər 30 saniyədə bir 30 kredit hesabınızdan düşülür. Krediniz tükəndiyində yayından kaldırılır və krediniz yenidən olduqda yayına girər. Videonuz ən az 3 dəqiqə uzunluqda olmalıdır. İçərik canlı yayın isə sürə alt sınırı yoxdur. Günlük izlənmə limiti günü içində ən fazla nə qədər izlənə biləcəyini bəltir. Süre sonunda izlənmə durur. Günlük alınan izlənmə süresinin hər bir video üçün 8500 saniyəni aşmaması öyrənilir. Daha fazla izlenme istədiyinizdə video sayısını artıra bilərsiniz. Toplam izlənmə limiti toplamda ən fazla nə qədər izlənəcəyini bəyidir. Süre sonunda yayından qalxar. Yəni bu nə deməkdir? Burada deyir ki, videonuz ən az 3 dəqiqə olsun ki, bura qoya biləsiniz. Yəni o 4000 saati yığmaq üçün. Yəni qısa videolar bayaq ki bölmədə olacaq. 3 dəqiqədən yuxarı videolar isə bu bölmədə olacaq. Hmm. Yenə URL-sini yapışdırırıq. Yenə bu limitlini ə, Ya limitli, ya limitsiz, indi özünüz bilirsiz də, nə istəsəz eləyə bilərsiz. Sonra içərik ikliyə basırıb söy qutardı getdi. E, Dədim ki, e, video çox uzun olmasın deyə, onsuz yetəri qədər uzun oldu. E, daha da uzanmasın deyə e, da, o, o, o birsiləri göstərmədim. E, onsuz məlumatı vermişəm bilirsiz. Yəni istəsəniz yorum da göndərtdirə bilərsiniz, bəyənmə də göndərtdirə bilərsiniz, izlənmə də göndərtdirə bilərsiniz. Yəni bu izlənmə həm görüntülenmə sayı isə də, həm də e, dəqiqə, saatdır. Hər ikisindən gəlir. <coughs> bu qədər. E, başqa da bir şey yoxdur. E, bir də e, içəkliklərimi göstərim. E, baxasız ki, hansı formada olur. Ə baxın, Instagram bəyəni də yoxdur, video qoymamışam. Instagram takipdə qoymamışam. Link qısaltma qoymamışam. Vebsaytə hit, trafik artırma heç biri yoxdur. YouTube dislayk artırma yoxdur. YouTube bəyəni artırma yoxdur. Çünki heç birini istifadə etməmişəm. Ə devrə đişi, baxın burada yazılıb ki, 4 dənə var imiş devrə đişidir. Sonradan çıxartmışam yani onu. YouTube izlənmə artdırma bölümünə baxın. Görün dostlar, nə qədər video qoymuşam bura. Baxın, həmin yəni bu adları kanalımda baxa bilərsiniz. Həmin bu videolar kanalımda ə, var. Yəni bura yazılıb ki, ilk videoya baxıram. The Walking Dead Season 1. 30 minlik qoymuşdum. Ə, yəni toplam etkinlik 4 dənəsi izlənilib. 0 avtomatik video izlə. Yəni avtomatik video izlədə bu videom izlənməyib. 4 normal video izlə bölməsində. Yəni o qısa video izlə var idi, ha. Orda yəni izlənilib bu videom. Obisslərdəki o ki, kimi. Baxın 6 24 24 28 25 39 41 32 37 129 133 145 136 106 vəsailər. Baxın, yəni sübut üçün göstərirəm bunları. Yəni güvənilir olmasaydı mən bu qədər videonu bura qoyub, yəni məhf etməzdim belə desək. Kreditiniz 500-dən az olduqda içərikleriniz yayınlanmıyor. Kreditinizi yüksəltməlisiniz. Yəni məlum məsələdir. Baq dedim axı. Sonra burada nə yazılıb? YouTube izləndiyi qədər kredit. Baxın burada da qoymuşam videolarımı. Baxın. Görürsüz nə qədər video qoymuşam? Yolların adlarına baxın. Baxın bir daha göstərəm bu hissəni. Baxın Görürsünüz dostlar. Yani ne kadar koymuşam? Ee, YouTube abone arttırma. Ee, bunu da e, yani linki yapıştırdım kanalın linkini. 30 minlik koymuşam. Hal hazırda yani bunu bugün koydum diye bir tane abone gelip. YouTube yorum yazmaya da koymamışam. Hmm, yani bu kadar. Videomuzun sonuna geldik dostlar. Eğer videonu beğendiyseniz yani sizler için bir faydası oldusa e, Bir çox YouTube-urların dediyi kimi, yəni mən də onu deyib və xahiş edirəm sizdən videomu bəyənməyi və dəstək üçün abunə olmağı unutmayın.